Allahu Ekber. Şükür olsun Allah'a ki sizi mahvedip halifenin şerrinizden kurtardı. Ey qoca, Kur'an oxumusan? Sizin Kur'an'a ne karışacağınız var? Sizdən qohumlarıma sevgidən başqa bir şey istəmirəm ayəsini oxumusan? Bəli, okumuşam. Ayədəki qohumlar elə bizik. Həqiqətən Allah siz əhl-i beytdən bütün çirkinlikləri uzaqlaşdırıb sizi pak-pakizə etmək istər ayəsini də oxumusan? Onu da okumuşam. Allahın paklıq ayəsinə xas etdiyi əhl-i beyt ayəsi elə bizik. Vay halıma. Vay olsun mənə. Onlar sizsiz. Allaha və cəddim Rəsulullahın haqqına and olsun ki, onlar elə bizik. Ey cəmaat, məni tanıyan tanıyır, tanımayana da indi öz əsl nəslimi tanıttıraram. Mən Məkkə və Minanın oğluyam. Mən Zəmzəm və Səfanın oğluyam. Mən Rəsul-i Əkrəmin oğluyam. Mən ən gözəl bəndənin oğluyam. Mən ən gözəl seçilmişin oğluyam. Mən ən gözəl təvaf və səy edənin oğluyam. Mən ən gözəl həcc edib ləbbeyk deyənin oğluyam. Mən büraqla asimana gedənin oğluyam. Mən gecə ikən Məscidül Həramdan Məscidül Əqsaya aparılanın oğluyam. Mən Cəbrailin Sidrətül Müntəhaya apardığı şəxsin oğluyam. Mən yaxınlaşıb daha yaxın olanın, beləliklə də onunla Peyğəmbərin arasında 2 kaman və ya daha az məsafə qalan şəxsin oğluyam. Mən mələklərin onun arxasında namaz qılan şəxsin oğluyam. Mən uca Allahın vəhy etdiyi şəxsin oğluyam. Mən Mühəmməd Əl-Müstəfanın oğluyam. Mən Əli-i Mürtəzanın oğluyam. Mən La ilahə illallah deyənədək ən pis insanlarla döyüşənin oğluyam. Mən Rəsulullahın huzurunda 2 qılıncla, 2 nizə ilə vuruşanın oğluyam. 2 dəfə hicrət və 2 dəfə beyət edənin, Bədir və Hüneyndə vuruşanın oğluyam. O bir anda olsun Allaha şərik qoşmadı. Mən Cəbrailin kömək etdiyi, Mikailin yar olduğu şəxsin oğluyam. Mən müsəlmanların namusunu qoruyanın oğluyam. Zülmükar, əhdin danan, xəvarizlə vuruşanın oğluyam. Düşmənlərinə öyüd verməyə çalışanın oğluyam. Allahın və Peyğəmbərin dəvətin möminlər arasında ilk qəbul edənin oğluyam. İlk müsəlmanın, müşrikləri qıranın, münafiqlərə tərəf atılmış Allah oxu olanın oğluyam. Abidlərin hikmət dili olanın oğluyam. Allah dininə kömək edənin, Allahın vəlisinin, elminin daşıyıcısının oğluyam. Ali cənab, səxavətli, əbtəhi və razi, dözümlü, bütləri qıran, əhzabı dağıdanın oğluyam. Onları pərən-pərən saldı, qırıb məhv elədi. Axırlarına çıxdı. O güclü aslan idi. Döyüşlərdə pəhləvanlar onu gördükdə qaçıb gizlənməyə yer axtarırdılar. Yenilməz qəhrəman idi. Təhcə Hicazda yox, İraqda da. Məkkə və Mədinəli, Bədirli və Öhüdlü, Şəcəri və Mühaciri idi. Ərəblərin ağası, döyüşlər aslanı, 2 cənnət ağasının, Həsən və Hüseynin atası idi. Bu mənim babam Əli İbni Əbu Talibdir. Mən Fatimə-i Zəhranın oğluyam. Mən xanımlar xanımının oğluyam. Mən Pak Bətulun oğluyam. Mən Peyğəmbərin ciyər parasının oğluyam. Mən qanına qəltan olanın oğluyam. Mən bu başın sahibinin, Kərbəla qurbanının oğluyam.